Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiyayı vel mürselin vel akibetu lil muttaqin ve la udvana illa la zalimin Rabbi şrahli sadri ve yessirli emri ve ehlul ugdeten min lisani yefkahu kavli emma ba'd. Mühterem Müslümanlar, ilk önce siz selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ama sonra bəzi sosial şəbəkələrdə belə bir yazılara rast gəldim ki, bəzi cahillər yazırlar ki, bəs öz yaxınlarımızı söyənlərə və ya söysələr onlara özür gətirmirsiz, lakin Allahı söyənə özür gətirirsiz və ya cahilliyinə özür gətirirsiz. Bax, belə bir yazılar gördüm bəzi sosial şəbəkələrdə ki, cahillər yazmışlar. Birincisi, məsələnin bu cür təqdim edilməsi yanlışdır və təlbisdir. Yəni, bu sözü ortaya atanlar bunu təlbis edərək atmışlar ki, bir növ öz təkvirçi zehniyyətlərini əsaslandırmağa və ya gücləndirməyə səbəbindən ki, bu əsla və əsla kəsinliklə qəbul edilməzdir. Birincisi, söyüş söymək zatən yasaq olan və ya haram olan şeylərdəndir ki, bu bəllidir. Və istər bu, kiminsə yaxınının söylməsi olsun və ya Allah subhanahu taalanın söylməsi olsun və ya başqa birinin, misal üçün. Lakin bunlar hamısı təsbit olunub şəri kitablarda ki, misal üçün Allahı söyənin hökmü və ya Allah Rəsulunu söyənin hökmü və ya dini söyənin və ya dini ilə istehza edənin və ya Allah Rəsulu sallallahu əleyhi və səlləmdən başqa olan peyğəmbərlərin söyənin hökmü və ya bunu daha da genişləndirsək, misal üçün sahabələrin və ya alimləri söyməyin hökmü. Belə demək mümkünsə. Yəni bunlar hamısı şəri kitablarda mövcuddur. Nəinki şəri kitablarda, hətta bu barədə, yəni nəinki yəni şəri kitabların belə deyək, daxilində olan məsələlər olaraq, hətta bu barədə ayrıca kitablar və ya risalələr mövcuddur, yazılmışdır. Buna görə də məsələnin bu cür təqdim edilməsi yanlışdır. Bu bir. İkincisi, biz bu məsələ barədə olan mövqeyimizi açıq aydın bəyan etmişik. Mənim özümün bu barədə, deməli, ayın 13-ü, 10-cu ay, deməli, çıxmış, belə deyək, alimlərin Allahı söyənin hökmü barədə olan sözlərini necə başa düşməliyik adlı dərsim var və həmçinin İkinci dərs hansı ki, mən onu dünən yazıb paylaşmışdım. Bu da bir daha Allahı söyənin hökmü və axirətə iman etməyənin hökmü haqqındakı mövqeyimiz barədə. Ki biz bunu həmsinin başqa elm tələbələrinin, həmsinin Qamət qardaşım və Mənsur qardaşım da, yəni bu barədə açıqlamaları vardı ki, bəllidir, mərufdur. Və mən hər iki dərsdə bəyan etdim ki, bu barədə bizim mövqeyimiz nə cür nədir və ya necədir. Və bəyan etdim, dedim ki, biz Allahı söyənin hökmünün araşdırıldıqdan sonra ya bunu bilə-bilə, bilincili olaraq, qəsdli olaraq etmiş olarsa, onun təkfir edilməsinə hökm edirik. Yox əgər
hər hansı bir səbəbdən, yəni çaşması dilinin və ya şiddətli qəzəbdən və ya nə danışdığını bilməməsindən, yəni başqasını demək istəyirdi, bu cür ağzından çıxmışdı və ya bunu etdikdən sonra və ya bunu etdikdən sonra peşman olması və dediyini, günah olduğunu, düzgün olmadığını iqrar eləməsi ilə o adamın təkfir edilməyəcəyini, ki, nə cürünə bunu alimlər deyir. Nə cürünə ki, bunu alimlər deyir və biz alimlərin də sözlərini, bu barədə olan sözlərini paylaşmışıq, yəni sosial şəbəkələrdə, təxminən son 10-15 gün ərzində. Lakin bir tayfa, bir qövüm bunlar təkvirçi zehniyyətdə olan və ya o zehniyyətə yoluxmuş insanlar yəni belə əsaslandırmağa çalışırlar ki, kim Allahı söysə o birbaşa həmən təkvir edilir. Hansı ki bu sələfin mənhəcinə müxalifdir. Bəli, Allahı söyənin kafir olmasında sələf alimləri və ya əhl-i sünnə icma edib. Lakin bu nə zaman olmalıdır? Yəni, alimlər deyiblər ki, Allahı söyən kafirdir, o deməkdir ki, bir adam vaqi olaraq bunu etsə həmən təkfir edilir. Hə? Belədirmi sələfin mənhəci? Təbii ki, yox. Bu kimin mənhəcidir? Bu xavaricilərin mənhəcidir ki, böyük günah sahiblərini hüccət qaldırılmadan, şərtlər dolmadan, maniyələr qaldırılmadan adamı təkfir edərlər. Amma sələfin mənəci belə deyil ki, bu istər sıravi bir adamın, yəni ondan hər hansı bir küfür vaqi olarsa hökmündədir, istər Allahı söyən hökmündədir, fərq etməz yəni və ya rəsulunu söyən və s. Yəni, halı araşdırılmalıdır. Halı araşdırıldıqdan sonra halına uyğun hökm edilir. Ya təkfir edilir, ya da təkfir edilmir. Biz bunu demişik və bu barədə dediyim kimi həm mənim, həmsinin başqa sələfi elm tələbələrinin əlhəmdülillah dərsləri var. Yəni bunu, bu məsələni yanlış kimi təqdim edənlər və ya bizim dediklərimizi yanlış zəbt edib, yanlış götürüb, insanlara yanlış çatdıranlar təbii ki, bunu məqsədli şəkildə öz xəbis təlbislərini həyata keçirmək və cəmaatı azdırmaq üçün edirlər. Ki, biz bunu əsla və əsla qəbul etməyəcəyik. Və biz bunu deyirik ki, bizim bu barədə olan eytiqadımız sələfin bu barədə olan eytiqadına və mənhəcinə 100% sabitdir, yəni və ya 100% müvafiqdir. Yəni Allahı söyənin hökmü barədə, yəni əgər mütəəmmidən buna etmiş olarsa, o adam təkfir edilir və o adam kafirdir. Və bunda heç bir şək və şübhə də yoxdur. Ona görə ay nə bilim, yaxınlarınızı söyənlərə özür gətirmirsiniz, Allahı söyənə özür gətirirsiniz kimi ifadələrlə, şübhələrlə cəmaatı azdırmağa çalışmaları bunların təbii ki, rədd olunacaq və qəbul olunmayacaq və qardaşlara da, müsəlmanlara da, yəni müraciətim budur ki, siz o cahillərin və təlbisçilərin fikirlərinə, sözlərinə uymuyun və onların dediklərini qəbul etməyin. Onlar yalnız cəmaatı azdırmaq və sələfi elm tələbələrinin barədə yanlış məlumatlar yaymaqla məşğuldurlar və ya bu istiqamətdə çalışırlar. Ki, bu da əsla və əsla qəbul edilməzdir. Müxtəsər bu qədər. Allah bilir. Əs-salamu aleykum və rahmatullahi və bərəkatuhu.